Hamıya salamlar. Bugün hazırladığım çorbada istifade edirəm. Göstərdiyim kələmin müəyyən bir hissəsini, yəni yarısını istifadə edəcəyəm. Yer kökü, soğan, çox da böyük olmayan belə bir soğan, limon, 2 ədəd biber, qırmızı biber və sarı biber, yaşıl biber çaşdım. 1 ədəd kartof və bir də cəfəri və şüyüd. Cücə ətindən artıq bulyonu hazırlamışam. Demək, ətin bu hissəsini, sinə hissəsini ayırıram. Yəni ki, ağ ətlərini əlimlə bax beləcə uzun, çox da xırda şəkildə bölmürəm. Beləcə bölüb hazırca saxlayıram. Yəni bütün bunların hamısını doğrayıram ki, artıq bişirəndə hazır olsun. Bişirmək rahat olsun onun üçün. Beləcə bölürəm. Bulyon da artık hazırdır. Burada bak bile görsedim. Bulyon da pişirmişim. Sonra ise soğanı temizleyirim. Dediğim gibi bir ardıcıllıkla soğanı, kelami bütün bunları tekçe limondan başka hamısını doğrayıram. Artık kazana kereyağı ilave etmişim. Azca ve soğanı doğrayıram. Kazana ilave edirəm. Sonra isə dediyim kimi kələmin müəyyən bir hissəsini doğrayıram. Yəni hamısını doğramıram. Götürdüyüm hissəni. Nazi-nazi. Bir də tutum. Doğradığım bu şekilde, bak uzun nazik böyle bir şekilde doğradığım kələmi de soğanın üzerine ilave edirəm. Sonra ise yer kökünü doğrayıram. Onu da çalışıram ki, bak böylece uzun şekillerde doğrayım. Bunu da beləcə uzun şəkildə doğradım və kələmin üzərinə əlavə edirəm. Hamısını doğradıqdan sonra artıq bunu, hamısını yəni ki, yer kökünü doğradıqdan sonra qaz sobasının üzərində çox da iti temperaturda yox, müəyyən bir temperaturda yaxşıca yağda qızardıram. Çox da qızartmıram. Yəni ki, çalışıram ki, baxıram bunlar tamam adi sözən isə tamam yumuşaq olur. Yəni ki, bəzən baxım görüm kələm və yaxud nəsə ölüb ki, yəni yumuşalıb mı? Belə bir vəziyyətdə acı qovururam. Biberi də doğradım. Belə bir uzun çubuq şəklində. Biberlər daha doğrusu. Sonra isə kartofu da beləcə doğradım. Hazır dediyim kimi saxlayıram. Bunun hamısı hazır. Sonra isə göyərtiləri artıq bişdikdən sonra doğrayacağım. Çünki daha da qəşəng olsun deyən. Həm də ki doğradıqdan sonra tez vitamini itməsin. Belə bir sözlə deyilə. Yəni bunların hamısını hazır saxladım. Dediyim kimi kələmi qaz sobasının üzərinə qoymuşam. Doğradığım biberleri kazanda ve kelimin içerisine ilave ettim. Kartofu da hepsi onunla birlikte. Hele ki hazırladığım pişirdiğim cücəni ilave etmirəm. Azca yine bunları birlikte kızartıram. Dəfnə yarpağı ilave edirəm. Necə kazana duz. Mən bugünlere acı biber ilave edeceğim. İstiyot varsa istiyot. Mesela acı biber bugün ilave edirəm onu. Saxlayıram. Qızdırıram. Şey qarışdırıram. Beləcə qızarır və üzərinə bir qoray qaşıq un əlavə edirəm. Yenə də qarışdırıram. Hardasa 3-5 dəqiqə qızardıram. Təxtəsini qarışdırın. Dediyim kimi 3-5 dəqiqə qızardıram. Sonra isə üzərinə bulyonu əlavə edirəm.
Demek ki bulyonu artık əlavə etdim. Qaynamaq üzrədir. Göyərtin müəyyən bir hissəsi, yəni cəfəri ilə və şüyüdü qazanın içərisində bütün belə bir şəkildə qoyuram. Süzür ki, qorayı qablara çəkəndə bu göyləri artıq çıxardacağım. Müəyyən bir hissəsində saxlamışam. Doğrayıb yemək vaxtı üzərinə tökəcəyim. Demek ki, qapağını da örtürəm ki, qaynasın. Yəni kartof tam bişdikdən sonra cücəni əlavə edəcəyim. Artık kartof da pişdikdən sonra hazırladığım dedik göstərdiyim bakteriyel cücətini içərisinə əlavə edirəm və qazanı qazın üzərindən endirirəm. Belə. Artıq süfrəyə vermək üçün qaba çəkmişəm. Dediyim kimi göyərtiləri doğrayıb üzərinə əlavə edirəm bir qırağına. Belə. Və doğradığım bir ədəd, bir dilim limonu üzərinə sıxıram. Mən tam bişdikdən sonra süfrəyə verəndə limonun sokunu üzərinə əlavə edirəm. Simetan xoşlayanlar simetanla, qatıq xoşlayanlar qatıqlıq sarımsaqla qatıb yedikdə bu supu daha da dadlı olur. Nəysə, bildiklərim bu qədər sizinlə paylaşdım, bölüşdüm. Sağollaşmıram, hələlik deyirəm.